Bilirsiniz, tarihi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdiyim ki, nənəvi olaraq onun məzarını ziyaret edəndən sonra onun vətəninə Naxçıvana gəlin. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Qeyd etdiyim kimi, mən 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk evim aynı onunla Naxçıvandayam. Bu doğum günündə mütləq burada olmalıydım. Azərtaş xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasına səfəri zamanı Azərbaycan televiziyasına müsahibəsində deyib. Ölkə başçısı əlavə edib, babam Əli Rıza Əliyevin məzarını ziyaret etdim. Əli Rıza Əliyev və mənim nənəm İzzət xanım Azərbaycan xalqına Heydər Əliyev kimi dahi şəxsiyyət bəxş etmişlər. Heydər Əliyev zəngi Azərbaycan hüquqları çərçivəsində dünya miqyasında böyük hörmət qazanmış və müstəsna xidmətləri olmuş şəxsiyyətdir. Heydər Əliyev həyatında əldə edibsə öz biliyi, bacarığı, zəkası və fədakarlığı nəticəsində əldə edib və bütün dövlətdə xalqımıza ləyaqətlə xidmət edib.